Hər vaxtınız xeyir olsun. Bugün soyuq günlərin vazgeçilməzi olan çox ləzzətli boş şorbasının hazırlanmasını bölüşürəm. Bunun üçün qazana sümüklü ət yerləşdirib üzərinə su əlavə edirəm. Qoyuram, qaynara düşsün. Qaynara düşdükdən sonra üzərinə çıxan kəfi təmizləyirəm. Qaynara düşdükdən sonra qapaqla ağzını örtüb vam odda 2 saat qaynadıram. Digər bir tərəfdə 1 ədəd soğanı xırda doğrayıram. Yarı kələmi 2 yerə kəsib nazik doğrayıram. 1 ədəd yer kökünü də rəndənin iri gözündən keçirdirəm. 2 ədəd kartofu 4 yerə kəsib doğrayıram. Ətdə 2 saat bişirdim artıq. Çox gözəl bişdikdən sonra sudan çıxardıram. Əti sümükdən təmizləyirəm. Qazana bir xörək qaşığı kərə yağı, üzərinə soğanı əlavə edib qızılı rəngi alana qədər qovururam. Soğanı rəngi dəyişənə qədər qovurduqdan sonra üzərinə kələmi əlavə edirəm. Yeməyin duzunu kələmə əlavə edib bunu qovururam. Duzu kələmə əlavə etdikdə kələmi qovurarkən acı suyu çıxır, bu zaman yemək dadlı olur və də kələmi qovurarkən çox gözəl yumuşalır, yemək də tez bişir. Kələmin suyu çəkilənə qədər qovurdum. Bir xörək qaşığı tomat əlavə edib tomatla bir yerdə qovururam. Bunlar qovrulduqdan sonra yer kökünü əlavə edib yer kökünü də 4-5 dəqiqə qovururam. Tərəvəzlər qovrulduqdan sonra artıq hazırdır. Ətin suyunu əlavə edirəm. Qarışdırıb qoyuram qaynara düşsün. Qaynara düşdükdən sonra əti əlavə edirəm. Kartofu 7-8 ədəd qara istiot, 2 ədəd dəfnə yarpağı əlavə edib qarışdırıram. Qapaqla ağzını örtüb qoyuram 30-40 dəqiqə bişsin. Bir ədəd böyük boy çıvandırı rəndənin xırda gözündən keçirdirəm. Yeməyi orta odda 40 dəqiqə bişirdim. Çox gözəl bişib artıq hazırdır. Yemək hazır olduqdan sonra üzərinə rəndənin xırda gözündən keçirdiyim çıvandırı əlavə edib qarışdırıram. Çoğunduru əlavə etdikdən sonra çox qaynatmıram. Bir dəfə qaynadıqdan sonra ocağın altını söndürürəm. Qaynara düşdü, artıq hazırdır. Çox qaynatdıqda çoğundurun rəngi itir. Bir dəfə qaynara düşdükdən sonra ocağın altını söndürüb yeməyi ocaqdan götürürük. Üzərinə cəfəri və sarımsaq qatığını da əlavə etdikdən sonra artıq yemək hazırdır. Çox dadlı, xeyirli boş yeməyimiz hazırdır. Soyuq havalarda içinizi isidəcək çox möhtəşəm isti şorbadır. Siz necə hazırlayırsınız? Fikirlərinizi bölüşsəniz, məmnun olaram. Yeni videolarda görüşənə dək sağ olun.